Heydər Əliyev Fondunun vitse-prezidenti, Adi İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyevanın təşəbbüsü ilə həyata keçirilən bizim həyat layihəsi çərçivəsində növbətə abadlaşdırılmış həyat sakinlərinin istifadəsinə verildi. Yenilənmiş həyat Bakının Yasamal rayonu, Yeni Yasamal yaşayış massivi 2 ünvanında 2000 nəfər sakinin yaşadığı binaları əhatə edir. Abadlaşdırılan növbəti həyatda əlil və sağlamlıq imkanları məhdud olan insanların rahat hərəkət nəzərə alınıb, bütün yaş qrupları üzrə uşaqların inkişafı üçün əlverişli şəraitin yaradılması, gənclərin asudə vaxtlarının səmərəli keçirilməsi və onlarda sistematik idmanla məşğul olma refleksinin yaradılması məqsədilə müxtəlif idman qurğuları, futbol və şahmat meydançası, uşaqlar üçün oyun meydançası salınıb. Həyətin ərazisində bulaq çəkilib və 3 söhbətgah inşa edilib. Hər şey hamısı yüksək səviyyədə gözəl hazırlanıb, təşkil olunub, minnətdarıq. Məsəl üçün, həyətimizin sakinlərinin hamısının adından mən deyə bilərəm ki, hamıya xoşdur. Yəni, uşaqlarımız həyətə düşürdü, oynamağa heç nə yox idi, başını qata bilmirdik. İndi çox gözəl. Minnətdarıq, təşəkkür edirik. Maşın saxlamağa yer tapdıq, açıq idi. Maşınlar üçün yollar ayrıldı. Sonra burada bizim gənc nəsil uşaqlar bir oynamağa, hərəkət eləməyə yeri yox. Gözəl bir idman meydançası yaradı. Bir idman kompleksi yaradı. Burada turnu, kompleks, dəli, kompleks yaradı. Böyük zəfər çalmış. Ayın 10-da zəfər paradı keçirdi, paytaxtımızda. Bax, bu nümunəvi həyat isə bizə hədiyyədir, bayram qabağı hədiyyədir. Əvvəlki dövrə baxanda həyatımızdə 100% dəyişiklik olubdur. Əvvəllər bura belə deyildi. Çünki səliqə səhman yarandı, bütün həyat həddən artıq abadlaşıbdır. Bilirsiniz necədir? Bu il bizim üçün çox önəmli bir il oldu. Tarixə yazılan bir Qızıl hərflərlə yazılan bir il oldu. Qarabağımız azad oldu. Gün o gün olsun ki, bax burada olan gözəllik, təmizlik Qarabağımızda da olsun. Sakinlərin istək və maraqları nəzərə alınaraq, həyətdə yeni işıqlandırma dirəkləri və yeni liflər quraşdırılıb. Binaların fasadları, dam örtükləri və giriş hissələri tam təmir olunub. Həyətin ərazisindəki mövcud yaşıllıqların bərpası ilə yanaşı, əlavə olaraq xüsusi karantin rejiminin qaydalarına riayət etməklə 30 ədəd ağac əkilib. Qeyd edək ki, bizim həyət layihəsinin əsas məqsədi Bakı həyətlərinin ekoloji cəhətdən təmiz və abad edilməsi, şəhər ekologiyasının sütunu təşkil edən yaşıllıqların bərpası, sağlam həyat tərzinin formalaşdırılması, sakinlər üçün təhlükəsiz və rahat yaşam şəraitinin yaradılmasıdır.